düz deyirsiniz. Su içməyən insanların bədənində, ümumiyyətlə maye az olan insanların bədənində mütləq turşunun miqdarı qalxacaq. Mənim olub, xəstələrim olub ki, mən deyərdim ki, bəlkə də yüzlərlə olub ki, mədə xəstələrim. Mən bunlara həmişə məsləhət görmüşəm, günə 2-3 litr su içsinlər. Və bunların çoxusu elə su içə-içə öz mədə qastritlərini müalicə edir. Bəli, ən gözəl qastritin müalicəsi su içməkdir. Ən gözəl migren müalicəsi su içməkdir. Dəri solğunluğunun aradan qaldırılmasının ən gözəl müalicələrindən biri su içməkdir. Su o qədər gözəl bir vasitədir. Sudan, bir dəfə sudan danışarıq geniş. İnşallah, tanıdığım bir həkim var. Bu terapevtdir, poliklinikada işləyir. Deməli, bu adama yaxınlaşanda onun ən birinci müalicəsi, çox dərman da yazmaz, birinci müalicəsi olacaq ki, su içəcəksən. Bəli. Mən deyəcəyim, suyu necə içəcəksən, bax, o cür də içəcəksən. Xəstəyə su yazır. Səhər necə içməlidir ki, orada? Su ilə yaraların müalicəsi var. Bax, məsələn, yaşlı insanların ayaqlarında, əsasən baldır hissələrində və kök insanların baldır hissələrində rəngi dəyişmiş, bozulmuş, bozarmış yara, belə bir fon əmələ gəlir və bu, bəlli bir vaxtdan sonra müalicə eləməyəndə bu o xoralar əmələ gəlir və buna deyilir trofik xoralar. Bax, o trofik xoraların bir müalicəsinin də üsulu var ki, ayağın belə uzadır insan ayağını, bu ayağına iki qab götürür. Bu qabın birində soyuq su olur, birində ilıq su olur. Biraz ilıq su tökür ayağına bir 3-4 dəqiqə, sonra soyuq su tökür, sonra ilıq su tökür, sonra soyuq su. Və bunu bir 10 dəqiqə, 15 dəqiqə təkrar eləyəndən sonra gün ərzində bunu 3-4 dəfə eləsə, hər dəfə də bir 10 dəqiqə eləyəndən sonra, 10-15 gündən sonra o yara tamamilə keçir. Yara da keçir. Həmin o rəngi dəyişmiş, bozulmuş olan hissə də düzəlir, qan dövranı da düzəlir, insan əhval-ruhiyyəsi yaxşılaşır. Bax, buna deyirlər kontrast duş, su qəbulu, kontrast suyla müalicələr. İnşallah bir dəfə buna geniş danışaq.